hazırda biz Ucarın Müsüslü kəndinə gəlib çatmışıq. Daha dəqiq desəm, Müsüslünün qəbirsanlığındayıq. Təbii ki, bura əbəs yerə gəlməmişik. Ucar haqqında danışırıqsa, Ucar haqqında veriliş hazırlayırıqsa, biz Asya kimi tanıdığımız məşhur aktrisa, xalq artisti Xuraman Hacıyevadan danışmasaq, mənə görə bu düzgün olmazdı. Mən bugün onun məzarını ziyaret etməyə gəlmişəm. Mərhum sənətkar haqqında elə onun məzarında sizinlə söhbət edəcəm. Əziz anamız, səni hər zaman biz ürəyimizdə yaşadacaq. Yanımda Bakı Kino Xidmətinin rəis mavinim, Ucarın Müsüslü kəndindən, əslən Müsüslü kəndindən olan Cəmil müəllim var. Cəmil müəllim, bir daha hoş gördük. Salam, amir. Cəmil müəllim, Allah rəhmət eləsin. İstəyirik ki, Xuraman xanım haqqında sizdən məlumat alaq. Bilirik ki, onun belə deyim, sənəti haqqında geniş məlumatlara sahibsiniz. Fikirləriniz maraqlıdır bizə. Ömər Xəyyamın bir məşhur hürbaisində deyilir ki, biz bir oyuncağıq, fələk oyunbaz. Bu bir həqiqətdir, deyildir məcaz. Vücud səhnəsində oynadıq bir-bir, ədəm sandığına girməsəm olmaz. Bəli, Xuraman Hacıyeva hər iki səhnədə oynamağı, məşhurlaşmağı bacardı. İstər həyat səhnəsində, istər teatr səhnəsində. O sevildi, yadda qaldı, səmimiliklə, cazibədarlığı ilə və təbii ki, oynadığı xarakterik obrazların ifalarına görə. Görkəmli rejissorumuz Tofiq Tağzadə, Dahi Üzeyir Hacıbəyovun Arşın Malalan musiqili komediyasının motivləri əsasında ekranlaşdırdığı Arşın Malalan filmində onu Asya roluna dəvət edir. Tamaşaçılar onu rəğbətlə qarşılayır və Xuraman Hacıyeva bundan sonra Xuraman deyil, Asya adı ilə xalq arasında tanınmağa başlayır. Gözəlim, yar gözəlim, bir sözüm var gözəlim, bu yazık yarına hərdən bir nəzər sal gözəlim, bu yazık yarına hərdən bir nəzər sal gözəlim. Aşık oldum sənə mən, etmədin lütfü kərəm, bu yazık yarına hərdən bir nəzər sal gözəlim. 16-cı ildə Gəncə teatrına gedir, orada müxtəlif səbkili rollar oynayır. Yenidən Gənc Tamaşaçılar teatrına qayıdan Xuraman xanım orada yalnız baş rolların ifaçısı kimi məşhurlaşır. Gənclik macərası televiziya tamaşasında yaratdığı Şirin Naz obrazı uzun müddət tamaşaçıların xatirində qalacaq və o televiziyanın qızıl fondunda saxlanılır. Xuraman xanımın gözəl səs tembiri var idi. Ona görə də kino şünaslarımız, kino rejissorlarımız onu dublyajlarda da istifadə edirdilər səsindən. Bakıda Küləklər Əsir, Baladadaşın İlk Məhəbbəti, bəzi cizgi filmlərində. Baxın, biz bugün Ucara gəldik, biz özümüz üçün böyük bir şərəf bildik onun məzarına gəlmək. Amma biz deyərkən, yəni mediada nə üçün Xuraman Hacıyeva çox yad edilmir? Unudulub sanki, bunun üçün sağ olmaq lazımdır, yoxsa... Xuraman xanım Hacıyeva Azərbaycan teatr sənətində, Azərbaycan kino sənətində özünə məxsus rolları ilə yadda qaldı, özünə məxsusluğu ilə seçildi. Lakin əlaqədar orqanların onun fəaliyyətinə ölümündən sonra nədənsə ögeylik göstərirlər və Xuraman Hacıyevanın 2015-ci ildə keçirilməli olan yubileyi əlaqədar orqanların yadından çıxdı. Çox təəssüf, çox təəssüf. Biz Müsüslü qəbristanlığındakı çəkilişimizi yekunlaşdırırıq. Və sonda bir fikir səsləndirmək istəyirəm. Mənim aldığım bəzi məlumatlara görə, belə deyim, kənd sakinlərinin bir neçəsinin verdiyi məlumata görə ki, Hacıyevanın ziyarətinə çox az halda insanlar gəlir. Daha doğrusu deyil, yaxınlarından başqa heç kim gəlmir. Bəzən onun bu saat gedib dostlarına desək ki, siz Xuraman Hacıyevanın məzarını ziyarət edirsinizmi? Cavab qısa olacaq, deyəcəklər, ya yerin bilmirik, ya uzaqdır və s.
bir sözlə bəhanələr. Gəlin biz mərhum sənətkarımızı, xalq artistimizi unutmayaq. Bax, o Ucarın Müslü kəndindəki qəbristanlıqda dəfn olunub. Ən azından mən gəldim, onu çəkdim, sizlərə göstərdim ki, bəhanəniz kəsilsin. Sözüm təbii ki, onun bir zamanlar ətrafına yığılan dostlarındandır. Sağlığında qiymət vermədiniz, bari belə zamanlarda, ən azından ildə bir dəfə bayramlarda onun məzarını ziyarət edin ki, ruhu şad olsun. Çünki o insan sizin dostunuz olub, səhnə yoldaşınız olub. Təbii ki, bildilər kimlərə deyirəm bu sözümü.